Milli məclisin iclasında Ələsədovun yenidən baş nazir təyin edilməsinə razılıq verilməsi məsələsi müzakirəyə çıxarıldı. Ələsədovun iqtisadi məsələləri dərindən bilən, təcrübəli mütəxəssis olması, nazirlər kabinetinin fəaliyyətinin müasir tələblər səviyyəsində qurulmasında mühüm rol oynayır. Əli müəllim yüksək işgüzar və mənəvi keyfiyyətlərə malik olan, bütün bilik və bacarığını işə sərf edən bir insandır. Hörmətli həmkarlar, Əmirliyiklə söyləmək olar ki, hörmətli Əli Əsədov Azərbaycan Respublikasının baş nazir vəzifəsində fəaliyyətini layiqincə davam etdirəcəkdir. Məsələ səsverməyə qoyuldu. 105 nəfər Ələsədovun baş nazir olmasından lehinə, 1 nəfər isə əleyhinə səs verdi. Baş nazir vəzifəsinə namizədliyinin irəli sürülməsinə görə prezident İlham Əliyevə təşəkkür edən Ələsədov, vəzifə təyinatına razılıq verilməsinə görə Milli Məclis deputatlarına minnətdarlığını bildirdi başına azər çıxışında hökumətin qarşısında duran prioritetləri açıqladı. Növbəti dövrdə Azərbaycan hökumətinin işinin əsas prioritetlərini bu hədəflərin reallaşdırılması, bununla bağlı qarşıda duran vacib çağırışlara çevik reaksiya verilməsi təşkil edəcəkdir. Bu baxımdan 2030-cu ilədirək milli prioritetleri özünde ehtiva eden Azerbaycan Respublikası'nın 2022-2026. illerde sosyal iktisadi inkişaf stratejisi, işgaldan azad olunmuş arazilere büyük kaydış programı ve diğer İlimi-giyaslı proqramların bu istiqamətdə fəaliyyətimizin səmərəli şəkildə davam etdirilməsi üçün yaxşı zəmin yaradır. Milli Məclis sədri Sayəbə Qəfərova parlamentin plenar iclasında çıxışında bu ilin fevralın 7-sində ölkəmizin siyasi həyatında tarixi əhəmiyyətli bir hadisə baş verdiyini bildirdi. Demokratik və şəffaf şəraitdə keçirilən azad və ədalətli seçkilərdə İlham Əliyevin parlaq qələbəsinin onun Azərbaycan xalqı və dövləti qarşısında müstəsna xidmətlərinə verilən yüksək qiymətin ifadəsi olduğunu dedi. Xalqımız Azərbaycanın qüdrətli dünya dövlətinə çevrilməsində həll edici rolu olan liderinə sonsuz inam və etimadını bir daha ifadə etmiş, ulu öndər Heydər Əliyev tərəfindən təməli qoyulmuş siyasi xəttin davam etməsini istədiyini bildirmişdir. Bu müdrik seçim bölgədə və dünyada mürəkkəb proseslərin cərəyan etdiyi bir dövrdə Azərbaycanda səriştəli və məsuliyyətli rəhbərlik amili nin davamlılığını təmin etmişdir. Daha sonra gündəlikdə duran məsələlər müzakirə edildi. Kamil Eldəroğlu, Elçin Tağiyev, Az TV xəbər.